Tam bərpa edilməyən vəsaitlər mövcuddur. Hesabın palatasının sədri vurğulayır bunu parlamentdə çıxışında. Bəs yaxşı itirilən məbləğimiz nə qədərdir? Yəni onda buna çıxış edir, əgər bərpa edilməyən vəsaitlərimiz varsa, itirilən məbləğ nə qədərdir? Qeyd etdiniz rəqəm doğrudur. 869.8 milyon manat. Bəli. İkinci qrup üzrə isə 139.9 milyon manat. Bəs auditorlarınızın fəaliyyətinin tam olaraq belə dəqiqliyinə, şəffaflığına necə zəmanət verirsiniz? Bu da çox maraqlıdır. Maraqlı sualdır. Çox sağ olun suallara görə. Salam, hər vaxtınız xeyirli olsun. Baku TV-də üzbə öz verilişinə baxarsınız, Hesablama Palatasının fəaliyyətindən danışacaq. Daha doğrusu, Hesablama Palatasının bu son dövrlərdə parlamentdə açıqladığı hesabatlardan danışacaq. Hamımız üçün maraq doğuran suallar var və sualların cavabını Hesablama Palatasının aparat rəhbəri Vüqar İbrahimovla müzakirə edəcək. Vüqar mənim, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Mən ilkin olaraq istərdim siz Hesablama Palatasının fəaliyyətində real uğurlu nəticəni özündə xarakterizə edən məqamlara toxunasınız. Çünki hamı üçün maraqlıdır, çox maraqlı rəqəmlər açıqlayırsınız. Hər kəsin də diqqətini cəlb eləyir. Buyurun, eşitmək istərdik sizi. Çox sağ olun, maraqlı sual üçün. İlk öncə qeyd edim ki, biz fəaliyyət göstərdiyimiz dövr ərzində çoxlu sayda və çox şaxəli kənar dövlət maliyyə nəzarəti tədbirləri həyata keçiririk. Bu nəzarət tədbirləri həyata keçirərkən xüsusilə dövlət maliyyəsinin idarə edilməsi, dövlət vəsaitinin səmərəli, qənaətli və nəticəli baxımından təkmil beynəlxalq təcrübəni araşdırır və çalışırıq ki, həmin təcrübəni öz hesabatlarımızda əks etdirək. Xüsusilə keçdiyimiz dövr ərzində diqqət etmək istərdim ki, əsasən qlobal çağırışları və mövcud iqtisadi vəziyyət qiymətləndirilərək, Hesablama Palatası tərəfindən 2021-2025-ci illərə əhatə edən strateji inkişaf planı təsdiqlənmişdir. Və strateji inkişaf planına uyğun olaraq hər il üçün əməliyyat planları təsdiqlənir və bunlarla bağlı çoxlu sayda biz tədbirlər həyata keçiririk. Maliyyə nəzarətini həyata keçirən orqan olaraq müstəqil maliyyə nəzarətinin də Palatanın beynəlxalq reyting hesabatlarında günü-gündən reytingi artmaqdadır. Təsadüfi hal deyil ki, Dünya Bankı tərəfindən deməli, müstəqillik indeksinə dair qlobal sintez hesabatına əsasən Azərbaycan Respublikasının Hesablama Palatası müstəqilliyi üzrə yüksək səviyyədə qiymətləndirilmişdir. Bu, eyni zamanda beynəlxalq büdcə əməkdaşlığı təşkilatı tərəfindən hazırlanan açıq büdcə indeksində büdcə proseslərinin şəffaflığı, büdcə məlumatlarının cəmiyyətə əl çatanlığının qiymətləndirməsi aparılmışdır. Təqdirə layiq hal kimi qeyd edə bilərəm ki, Palatanın fəaliyyəti 100 ballıq şkaladan 89 balla qiymətləndirilmişdir və bu 120 ölkə arasında üçüncü ən böyük göstəricidir. Görməm, bir məqam var, bu hesabat dönəmində də daha çox qabarıq oldu. Yəni, bu daşınmaz tarixi və mədəniyyət abidələrinin bərpası, qorunması, tarix və mədəniyyət qoruqlarının fəaliyyətinin təkmilləşdirilməsi və inkişafa dair hesabat maraqlı gəldi hər kəs üçün və parlamentdə də bu məsələyə xüsusi qeyd edərim ki, bir yer ayrıldı. Və neçə milyon manat belə deyək də vəsait düzgün istiqamətdə xərclənməmişdi ki, məsələn bu daha çox diqqət cəlb elədi. Bu açıqlamanı istərdim aldım. Çox maraqlı sualdır. Bu dediyiniz mövzu ilə bağlı tərəfimizdən səmərəli audit aparılmışdır. Qeyd etdiyiniz mövzu ilə bağlı 2014-2020-ci illərdə dövlət proqramı ilə bağlı nəticəliyin qiymətləndirilməsi ilə bağlı səmərəli auditinə fokuslanmışdıq. Audit zamanı xüsusilə bu abidələrin idarə edilməsi üzrə müvafiq qanunverici bazasının beynəlxalq sənədlər öyrənilmiş, zəruri təhlillər aparıldı bununla bağlı və eyni zamanda abidələrlə bağlı həyata keçirilmiş tədbirlər öyrənilməklə müqayisəli təhlillər aparıldı. Görmüş işlər əyani baxışlar keçirildi. O cümlədən bu xidmətin Bakı və Gəncə Regionlar İdarəsində əyani baxışlar keçirildi. Çoxlu sayda sorğular, anket sorğuları aparıldı. Onların mühafizəçilərinin demək olar ki, 30%-lə münasibətlərlə sorğular verildi. Və bütün bunların ümumi nəticəsi olaraq dövlət proqramı məqsədləri baxımından nəticə əsaslı yanaşma tətbiq edildi. Bəli. Bu audit növüzünü. Ümumiyyətlə, sizin sualınıza gəldikdə isə qeyd etmək istəyirəm ki, birbaşa aparılan auditin ümumi nəticəsi olaraq sənədin strateji planlaşma üzrə hədəflənməsinə baxmayaraq, proqramlıqla bağlı fəaliyyət göstəriciləri sisteminin, monitorinq və qiymətləndirmə sisteminin olmaması, eyni zamanda proqramda müəyyən edilən hədəflərə qeyd edilən zaman çərçivəsində icra edilməməsi, dövlət proqramının nəticəsinin tam təmin edilməməsinə səbəb olduğunu qeyd edə bilərəm.
bilərəm. Hesablan Paltas sədrinin parlamentdə çıxışında Kənd Təsərrüfatı Nazirliyinin də adı çəkildi. Ümumiyyətlə maraqlıdır, yoxlamadan sonra nazirlikdəki mövcud vəziyyəti necə dəyərləndirirsiniz? Yəni məs orada bir məqam oldu, vurğulandı o baxımdan. Buyurun. Çox maraqlıdır, maraqlı suallar verirsiniz. Bu da səmərəli suallarına, səmərəli AÖT-ünə aid olan bir mövzudur. Bəli, Kənd Təsərrüfatı Nazirliyində biz Kənd Təsərrüfatının rəqabət qabiliyyətinin gücləndirilməsi layihəsi üzrə AÖT aparılmışdır. Bu beynəlxalq bir layihədir eyni zamanda. Bundan bağlı tərəfimizdən səmərəli AÖT-ünə bağlı çoxlu sayda sorğular keçirilmiş, monitorinqlər aparılmış və eyni zamanda nəticəli baxımdan layihə qiymətləndirilmişdir. Qeyd etmək istərdim ki, audit zamanı həmin layihənin müddətində müəyyən qədər ləngimələr baş vermişdir institusional baxımından. Bu layihənin də müddətin ləngiməsində layihənin səmərəliliyinin, onun davamlılığının, nəticəliyinin qiymətləndirilməsində öz təsirini göstərmişdir. Xüsusilə qeyd etmək istərdim ki, bununla bağlı işin davamlılığının təmin edilməməsi, risk qiymətləndirilməsinin aşağı səviyyədə təşkil edilməsi, həmçinin layihənin icrası ilə bağlı institusional məhdudiyyətlərin olması layihənin nəticəliyinin tam təmin edilməsinə şərait yaratmışdır. Aydındır. Yəni bir məqam istərdim maraqlı. Siz hesablama palatası olaraq açıqladınız, yoxladınız və nəticəni veririz. Burada olan sizin yoxlamanın nəticəsi olaraq sizin göstərdiyiniz o problemləri aşkara çıxarandan sonra qarşı tərəfin atdığı addımlar necədir? Çox yenə düzgün sualdır. Ümumiyyətlə, hesablama palatası haqqında qanun əsasən tərəfimizdən aparılan audit mərhələli formada həyata keçirilir. İlk olaraq nəzarət obyekti seçildikdən sonra planlaşdırma mərhələsi həyata keçirilir. Planlaşdırma mərhələsində bizim yoxlayıcılar tərəfindən qarşı tərəfə müraciət olunur, müəyyən məlumatlar alınır və orada risk dərəcəsi müəyyənləşdirilir, əhatə dairəsi müəyyənləşdirilir və bundan sonra isə auditin aparılmasına dair qərar verilir və maliyyə uyğunluq və ya səmərəli audit aparılması haqqında qərar qəbul olunur. Sonra isə bu ilkin olaraq qrup tərəfindən həmin nəzarət obyektində müvafiq araşdırmalar başlayır və bu araşdırmalar aparıldıqsa, müəyyən tapıntılar tapıldıqsa, qarşı tərəflər müzakirələrə başlayır aparılmağa və sonra isə bu tapıntılar bizim hörmətli auditorlarımıza təqdim edilir və auditorlar həmin münasibətə baxdıqdan sonra həmin qrup tərəfindən hazırlanmış materialı qarşı tərəfə göndərir və onların münasibətlərini öyrənir. Və qarşı tərəf kifayət qədər vaxt ərzində onu incəliyir və öz münasibətini palataya bildirir. Və auditor isə həmin qrupun tapdığı tapıntıları və qarşı tərəfin münasibətini bircə dəyərləndirdikdən sonra öz hesabatını başlayır hazırlanmağa və hesabat hazır olduqdan sonra isə bu kollegiya çıxır və kollegiya müvafiq qaydada təsdiq olduqdan sonra qarşı tərəfə və yaxud da Milli Məclisə və digər aidiyyəti orqanlara hesabatla bağlı məlumatlar hazırlanır, göndərilir. Və kollegiya qərarına uyğun olaraq orada tapşırıq tövsiyələri öz əksini tapırsa, qarşı tərəfdə həmin tapşırıq tövsiyələri icrasından məşğul olur. Əgər icrasında ən azı bu problem gecikmələr olduğu təqdirdə bizim tərəfdən qanunun bizə verdiyi səlahiyyət çərçivəsində monitoring tədbirləri həyata keçirilir ki və biz də onu daimi izləyirik. Hesablama Palatası sədrinin parlamentdəki çıxışına toxunmaq istəyirəm bir məqama. Çünki Vüqar Gülməmmədovun çıxışında maliyyə hesabatlarının tərtibi və maliyyə uçotunda bir sıra xarakterik nöqsanlara toxunuldu və qeyd eləmək istəyirəm. Maliyyə hesabatlarında məlumatların əks etdirilməsində belə bir ifadə var idi. Əhəmiyyətli təhriflər milyonlarla manatla ölçülür. Bu 869,8 milyon manat belə bir rəqəm var idi və mühasibat yazışmalarının doğru verilməməsinə dair hallar 139,9 milyon manat təşkil edib. Söhbət hansı qurumlardan gedir? Bu Vüqar müəllimin çıxışındaydı. İstərdim o qurumları sadalaya bilərsiniz. Çox doğru buyurursunuz. Bu məsələ bir sıra media mərkəzlərdə səslənibdir. Hörmətli Vüqar müəllimin parlamentə çıxışından sonra. Amma əfsuslar olsun ki, bəzi media orqanları həmin məsələni müəyyən tərif olmuş formada təqdim etdilər ictimaiyyətə və burada da anlaşılmazlıq yarandı. Mən bu məsələyə açıqlama verim, daha ki, bu məsələlər tam öz əksini tapsın. Biz bilirsiniz ki, həm maliyyə audit, həm uyğunluq audit, həm səmərəli audit keçiririk. Ötən ildə keçirdiyimiz kənar dövlət maliyyə nəzarət tədbirlərinin nəticəsi göstərir ki, maliyyə hesabatlarının düzgün tərtib edilməsi və tam etibarlı konsolidasiya sayəsində nöqsanların ümumi sayında azalma müşahidə olunmuşdur. Bunun özü özəlliyində bir təqdirə layiq haldır ki, bizim hesablama palatası
Palatası tərəfindən aparılan auditlərin nəticəsində əsas məqsədlərimizdən biri də odur ki, baş vermiş nöqsanların tədricən azalması baş versin. Bəzi müsbət meyllərlə yanaşı, bəli düz deyirsiniz ki, yenə də xarakterik nöqsanlar qalmaqdadır və bu proses hələ də davam edir. Belə ki, hesabat ilində aparmış AATÜ nəsəri əsasında mali hesabatlılığı və müasibat hazırlıqlarının sotu üzrə yol verilmiş tərifləri biz iki istiqamət üzrə qruplaşdırmışıq. Aha. Birinci istiqamət nədir? Yəni birinci qrupa ayrılan o dediyiniz məsələdən bağlı demək istəyirəm. Mali hesabatlarında məlumatların əks etdirilməməsi halları il kimi əhəmiyyətli təriflər müşahidə olunmuşdur. Bəli. Bu bir. İkinci qrupa ayrılan istiqamət isə müasibatlıq prinsiplərinə əməl edilməməsi, müasibat yazıcılarının doğru verilməməsi nəticəsində məbləğlərin düzgün və müvafiq istiqamətdə əks olunmaması hallarını qeyd etmişik. Birinci hal üzrə, bəli, qeyd etdiyiniz rəqəm doğrudur, 869.8 milyon manat. Bəli. İkinci qrup üzrə isə 139.9 milyon manat. Qeyd edim ki, bunun əsas səbəbləri, əsasən başa çatdırmamış tikintilərin dəyərinin maliyyə hesabatlarında əks etdirilməməsi, qeyri-maddi aktivlərin dəyərinin sota alınmaması, kapital qoyuşlarının maliyyə hesabatlarında tanınmaması, dövlət əmlakçının və istismara qəbul edilmiş obyektin maliyyə hesabatlarında əks etdirilməməsi və əsaslı təmir xərclərinin əsaslı vəsaitlərin dəyərinə əlavə edilməməsini qeyd edə bilərəm. Amma onu eyni zamanda onu da qeyd etmək istəyirəm ki, bildiyiniz kimi maliyyə hesabatları iyul ayının 1-nə qədər tərtib olunur müəssisə təşkilatlar tərəfindən. Bəli. Və bizim tərəfindən bu iz daimi izlənilir və qeyd etdiyimiz təriflər maliyyə hesabatları müddətində əgər əks olunmadığı təqdirdə biz onlara monitorinqlər aparırıq və bu məbləğin hansı məbləği artıq sotda nəzərdə tutulubsa biz onu izləyəcəyik. Vüqar müəllimin çıxışında bir məqam da var idi. Tam bərpa edilməyən vəsaitlərin mövcud olduğunu vurguladı və buradan çıxış eləyərək bir sual vermək istəyirəm. Yaxşı, tam bərpa edilməyən vəsaitlər mövcuddur. Hesabın palatasının sədri vurguluyor bunu parlamentdə çıxışında. Bəs yaxşı, itirilən məbləğimiz nə qədərdir? Yəni onda buna çıxış eləyir, əgər tam bərpa edilməyən vəsaitlərimiz varsa, itirilən məbləğ nə qədərdir? Yəni bunu açıqlamaq olur mu? Yəni düz deyirsiniz. Yəni tam bərpa edilməyən vəsaitlər dedikdə bizim bilirsiniz ki, mövcud qanunvericiliyin tələblərinə əsasən palatanın fəaliyyət hesabatının təqdim olunma tarixi var, Milli Məclisə uyğun olaraq və bu tarixə bizim kollegiya tərəfindən təsdiq edilmiş nöqsanların və müəyyən vəsaitlərin bərpası ilə bağlı konkret vaxtlar qoyulur. Və bu tarix ərzində böyük əksəriyyət vəsaitlər artıq büdcəyə bərpa olunmuşdur. Lakin bununla bağlı 4.9 milyon manat vəsait tam bərpa edilməmişdir. Bu bərpa edilməyən məbləğlərin də müəyyən səbəbləri var. Misal üçün, bir kisini deyim sizə ki, təşkilat tərəfindən vəsaitin birdən-birə bərpası mümkün olmayan hallar var. Yəni, ümumiyyətlə deyək ki, vəsait 100 manatdırsa, bunun bir 70 manatını ödəyib, 30 manatını vaxt istəyir, müəyyən dövr ərzində ödəmək istəyir. Belə bir hallar var. İkinci tərəfdən, qanunverici ilə kollegiya qərarımız tərəfindən müəyyən olunmuş vaxt içərisinin bitməməsi, yəni kollegiya qərarının da özünün bir müddəti var. Bu müddət ərzində vəsaitlər bərpa oluna bilər və ondan sonra da oluna bilər. Yəni bir ay müddət vaxt verilir, nöqsanın təsnifatına uyğun olaraq bu müddət uzadıla da bilər. Və eyni zamanda bəzi hallarda isə materialların hüquq mühafizə orqanları göndərməsi halları da baş verir. Hüquq mühafizə orqanları göndərdə orada müəyyən tədqiqatlar işi, cinayət işi açılır və bu da uzun sürən bir vaxt aparır. Və bununla bağlı hesabatın təqdim edildiyi tarixə, hörmətli Vüqar müəllimdə qeyd etdiyi kimi, müəyyən vəsaitlər dövlət büdcəsində tam bərpa edilməmişdir. Bakı Nəqliyyat Agentliyi ilə danışmaq istəyirəm. Ötən ilki hesabatlarınızda olmuşdu Nəqliyyat Agentliyi ilə bağlı müəyyən məqamlar. O barədə açıqlamaq istədiyiniz hansısa bir məqam varmı? Bəli, Bakı Nəqliyyat Agentliyi ilə bağlı bizim tərəfindən audit aparılmışdır. Bu ictimaiyyətə də geniş formada məlumat verilmişdir. Biz bilirsiniz ki, hesablama palatası olaraq ictimaiyyətə məlumatların verilməsində maraqlıyıq və bizim saytımızda eyni zamanda il ərzində 4 dəfə nəşr olunan dövlət audit jurnalımız var bizim. Dövlət audit jurnalında Bakı Nəqliyyat Agentliyinə bağlı aparmış yoxlamalar təfsilatlı formada məlumat verilmişdir. Eyni zamanda bununla bağlı həm Bakı Nəqliyyat Agentliyinə, həm də müvafiq aidiyyatı qurumlara da təfsilatlı formada məlumatlarımız təqdim edilir. Qeyd etmək istədiyim odur ki, əslində bizim apardığımız audit tədbirləri və onun nəticələri
həm təşkilatın özünə, həm onun belə deyək də adiyyəti baş idarəsinə, nazirliyə, komitəyə, agentliklərə və eyni zamanda hökumətə də təqdim olunur və bəzi bir sıralarda Milli Məclisin İqtisadi Siyasi və Sahibkarlıq Komitəsinə də təqdim olunur və bütün bunlar təqdim olduqdan sonra tərəmimizdən bu monitoring formasında və yaxud da hansı bir izləmə formasında aparılır. Belə demək olar ki, aparılmış adi tədbirlərin nəticələri daim diqqət və nəzarət mərkəzində olur tərəfimizdə. Dövlət büdcəsinin icrasına dair illik hesabatın rəyində bu valyuta satışının yüksəlməsi və vahid xəzinə hesabının qalığının dəyişməsi pul bazasının artımı ilə nəticələnməsi məsələsinə toxunulub. Bu məsələdən də danışardıq. Bəli, siz bunu tamamilə düzgün qeyd elədiniz. Bilirsiniz ki, bu bizim fəaliyyət hesabatında və 2021-ci dövlət büdcəsində bununla bağlı ətraflı məlumat verilmişdir. Qeyd etmək istəyirəm ki, bəzi rəqəmləri də məsləhət isə deyə bilərəm bu formada. İlin sonunda ümumiyyətlə götürdükdə hesabat ilinə əlaqədar bizim valyuta satışının yeganə mənbəyi neft fondudur. Bilirsiniz ki, bu neft fondu tərəfindən həyata keçirilir. Neft fondunun dövlət büdcəsində transfer məbləği gəlirlərdən müəyyənləşmişdir. Həmin transfer məbləğini icra etmək üçün neft fondu valyutalarını hərraca çıxardır və hərraca saldıqdan sonra o manat ifadəsində dövlət büdcəsində köçürülür. Hesabat ilində ümumiyyətlə hər hasarda satılmış valyuta həcmi əvvəlki nisbətən 8.4% az olmuşdur. Lakin aylıq satış mərkəzi satış məbləği 557.4 milyon manat təşkil etmişdir. Valyuta satışının ən yüksək göstəricisi dekabr ayında olmuşdur. 989.2 milyon ABŞ dolları. Ən aşağı göstərici isə may ayında olmuşdur. 312.8 milyon ABŞ dolları qeydə alınmışdır. 2021-ci ilin noyabr-dekabr aylarında satılmış valyuta məbləği 2020-ci ilin müvafiq dövrünə nisbətən 62.6% çox olmaqla illik satışın 27.6%-ni təşkil etmişdir. Son 2 ayda valyuta olan tələbin yüksəlməsi ilin sonunda pul bazasının 32.2% artması ilə nəticələnmişdir ki, bu da pul bazasının il ərzində dəyişməsinə icra olunan transfer məbləğinin həmçinin vahid xəzinə qalığının dəyişməsi əhəmiyyətli təsir göstərmişdir. İlin sonunda transfer həcminin yüksəlməsi, vahid xəzinə hesabının qalığının azalması, pul bazasının 3.6 milyard manat artması ilə nəticələnmişdir. Pul bazasının dəyişdiyin əsasən dövlət xəsəmlərinin təzyiqi ilə formalaşması, inflyasiyanın sürətləndirilməsində fiskal stimulların payının əhəmiyyətin olduğu deməyə əsas vermişdir. Başqa sözlə qeyd etmək istəyirəm ki, ilin sonunda dövlət xəsəmlərinin artıq olması, həm vahid xəzinə hesabının qalığının azalması və neft fondu tərəfindən valyuta satışının daha yüksək olması və eyni zamanda inflyasiya təzyiqlərinin olması fiskal stimulların payının əhəmiyyətli dərəcədə artmasına şərait yaratmışdır. Sizin yoxlamalarınız, auditorlarınız yoxlayır və bunların yoxlaması möhür vurur demək olar ki, həm səs salır kifayət qədər, həm də möhür vurmuş olur bir çox məsələlərə, strukturlarda, qurumlarda, adlarını da sadalayırsınız. Kifayət qədər nüfuzlu və kifayət qədər geniş spektrlə əhatəni, belə deyək də, sahəni əhatə eləmiş olursunuz. Bəs auditorlarınızın fəaliyyətinin tam olaraq belə dəqiqliyinə, şəffaflığına necə zəmanət verirsiniz? Bu da çox maraqlıdır bizim üçün. Maraqlı sualdır. Çox sağ olun suala görə. Bizim auditorlar, bilirsiniz ki, hesablama palatası haqqında qanunla onların fəaliyyəti ondan tənzimlənir. Auditorlar müstəqildirlər, peşəkar mühakimə yürütmə qabiliyyətinə malikdirlər və eyni zamanda qeyd etdim ki, bizim bayaq öncə qeyd etdiyim kimi bizim audit aparılan auditlərimiz qabaqcadan planlaşdırma əsasında aparılır və hörmətli auditorlarımız tərəfindən həmin planlaşma əsasında həmin nəzarət obyektinin dövriyyəsi, onun əhatə dairəsi, risklərin harada olma ehtimalının qiymətləndirilməsi, yəni hər bir sər tərəfli sahədə geniş araşdırmalar aparılır və ondan sonra hansı növ auditin aparılmasına qərar verilir və bu qərar verildikdə ondan sonra bizim nəzarət obyektindən bağlı hər tərəfli formada müzakirələrimiz olur, həm bizim yoxlayıcılarımızla, auditorlarla, eyni zamanda qarşı tərəfin məsul şəxslərinlə müzakirələr aparılır və təsəvvür edin ki, auditor hesabatı hazırlanan zaman heç bir tapıntı nöqsan, sübutu yetərli olmadığı təqdirdə auditor hesabatına təqdim edilmir. Yəni, auditor hesabatı öz əksini tapa bilməz. Həmin tapıntı müvafiq qayda, hər tərəfli formada sübuta yetirildikdən sonra audit hesabatında öz əksini tapır və bundan sonra müvafiq qayda kollegiya tərəfindən
geniş auditoriyada diğer auditorlarla ve kolej üzeri tarafından geniş müzakirə olunur ve her taraflı formada müzakirədən sonra öz təsdiqini tapır ve aidiyyatı nəzarət orqanına göndərilir. Bu baxımdan yani bizim auditor hesabatlarında olan dediğiniz o mühürün vurulması ve əksər hallarda onun qeyri-şəxsiz icra edilməsi, təşkilat tərəfindən bunların həm nəzakətlə, həm məcburi formada icra olması, yəni audit hesabatlarında hər tərəf formada öz əksini tapır. Kifayət qədər məsul bir qurumu təmsil edirsiniz. Yekun istərdim. Hər halda bu qədər yoxlama gedir, müəyyən proseslər həyata keçirsiniz, nöqsanlar aşkar edirsiniz, hesabatlar verirsiniz. Bəs bir tövsiyə var mı sizin tərəfinizdən bu qurumlara? Bununla bir nəticə çıxartsın. Çünki kifayət qədər rezonans verir. Xırda məsələ deyil, söhbət milyonlarla vəsaitdən gedir. Hər halda o dövlət qurumlarının rəhbərləri üçün də maraqlıdır. Sizi görəndə məncə sizdən o sözü eşitmək istəyərdim. Çox sağ olun suala görə. Yenə deyirəm, çox maraqlı suallar verirsiniz. Bəli, biz hər ilin dövlət büdcəsinin icrası ilə bağlı tərəfimizdən hazırlanmış rəydə arizə bir bölmə olaraq tövsiyə bölməsi altında hesabatda geniş bir yerdə yer alır. Əsasən tövsiyələrimiz hər il say etibarilə deyirəm daha çox nəzərə alınır. Bu nəzərə alınma palatanın fəaliyyətinin həm cəmiyyətdə, həm dövlətdə onun töhfə verməsini, qiymətləndirməsini artırır və bu da eyni zamanda cəmiyyət tərəfindən daha çox müsbət qarşılanır. Baş verən nöqsanların aradan qaldırılması, bilməməzlikdən və yaxud da hansı bir məqsədin nöqsanlarının aradan qaldırılması, qanunvericilikdə müəyyən təkmilləşdirilmələrin aparılması, bununla bağlı tövsiyələrimiz olduqca həm qanunvericilik bazasında müəyyən təkmilləşdirilmələr aparılır, həm nəzarət obyektləri tərəfindən də həmin tövsiyələr nəzərə alınmaqla o nöqsanlar aradan qaldırılır. Bəli, nöqsanların sayı da ilbəydən azalması təbii ki bizi sevindirir ki biz hesabatma palatası olaraq biz cəmiyyətə öz töhfəmizi vermiş oluruq. Oldu, çox sağ olun studiyamıza gəldiyinizə görə. Təşəkkür edirəm suallara cavab verdiyiniz üçün. Minnətdarlığımı bildirirəm. Minnətdaram, mən sizə təşəkkür edirəm. Çox sağ olun dəvətinizə görə. Sağ olun, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, biz hesablama palatasının ötən illərdə və bu son dövrlərdə açıqlanan hesabatlarında rezonans doğuran, diqqət çəkən məqamları müzakirə etməyə çalışdıq və bəlkə də bir çoxlarının suallarını cavablandıra bildik. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.